Salam, biologiya müəllimi Leyla İsmailova. Diaqramdan göründüyü kimi, heyvanlar aləmində buğmayaqlar tipi növünə görə daha çox sayılıdır. Onların müxtəlif həyat şəraitində yaşayan 1,5 milyona yaxın növü var. Buğmayaqlar hansı xüsusiyyətlərə malikdir? Buğmayaqların müxtəlifliyini necə izah etmək olar? Bugünkü dərsimizin mövzusu buğmayaqlar tipi, xərçəng kimilər sinfidir. Buğmayaqlar tipinin ümumi əlamətləri. İki tərəfli simetriyaya malikdir. Onların əksər nümayəndələrinin bədəni və ətrafları ayrı-ayrı buğumlara bölünmüşdür. Elə tipin adı da buradan götürülmüşdür. Buğmayaqların hamısında bədən xitinləşmiş sərt örtüklə örtülmüşdür. Fəal hərəkətlə əlaqədar ilk dəfə ennazolaqlı əzələlər meydana gəlmişdir. Sinir sistemi udlaq ətrafı sinir halqasından və qarın sinir zəncirindən ibarətdir. Qan damar sistemi açıqdır. Buğmayaqlar tipinin xərçəng kimilər, hörümçək kimilər və həşəratlar kimi 3 əsas sinifi var. Xərçəng kimilər sinifi 20 mindən artıq növü var. Nümayəndələrindən biri çay xərçəngidir. Onun bədəni baş döş və qarıncıqdan ibarətdir. Bədəninin xitin örtüyü möhkəm və yüngül olub, xarici skelet vəzifəsini yerinə yetirir. Xarici skeletə daxildən ennazolaqlı əzələ topaları birləşir. Böyümə zamanı vaxtaşırı qabığını dəyişir. Başında bir cüt uzun və bir cüt qısa bığcıqlar olur. Xərçənglərin çoxlu, kiçik gözcükdən, fasetlərdən təşkil olunmuş mürəkkəb gözləri var. Başın alt hissəsində bir cüt üst çənə, iki cüt alt çənə və üç cüt çənə ayaqlardan ibarət ağız aparatı yerləşir. Çay xərçənginin döş hissəsində 5 cüt buğumlu yerimə ayaqlar olur. Bunların birinci cütündə qidanın tutulmasında, hücum və müdafiədə iştirak edən iri qısqaclar olur. Buğumlu qarıncıqda 2 şaxəli qarıncıq ayaqları və quyruq üzgəci yerləşir. Həzm sistemi. Çay xərçəngi hər şeyi yeyən heyvandır. Onun mədəsi 2 hissədən, üyüdücü və süzücü şöbələrdən təşkil olunmuşdur. Üyüdücü şöbədə yerləşən xitin dişçiklərlə qida xırdalanır. Süzücü şöbədə olan tükçüklərə malik 2 lövhəciyin köməyi ilə süzülür. Həzm sistemində olan həzm vəzisi qidanın həzmində və sorulmasında iştirak edir. Həzm olunmayan qalıqlar quyruq pərinin ortasında olan anal dəliklə xarici mühitə çıxarılır. Tənəffüs sistemi. Çay xərçəngində baş döşün yan hissəsində, yermə ayaqlarının dibində dəri törəmələri olan qəlsəmələr yerləşir. Suda həll olmuş oksigen qəlsəmələrin nazik divarından qana sorulur, karbon qazı isə əksinə bədəndən xaric olur. Qan damar sistemi. Açıq tipli qan damar sisteminə malikdir. Bu sistem kisə şəkilli ürəkdən və ondan çıxan qan damarlarından ibarətdir. Qan arteriyalarla bədənə vurulur, qida maddələrini və oksigeni bədən hüceyrələrinə verdikdən sonra venoz qana çevrilir və qəlsəmələrə gətirilir. Oksigenlə zənginləşmiş qan ürək üzərindəki 3 cüt dəlikdən ürəyə daxil olur. İfrazat sistemi. İfrazatda başda yerləşən və axarları bığcıqların dibinə açılan bir cüt yaşıl vəzilər iştirak edir. Sinir sistemi. Udlaq üstü və udlaq altı sinir düyünü, udlaq ətrafı sinir halqası, qarın sinir zəncirindən və bunlardan çıxan sinirlərdən ibarətdir. Hiss orqanları. Xərçəngdə qısa bığcıqlar əsasən qoxu bilmə, uzun bığcıqlar isə lamisə funksiyasını həyata keçirir. Qısa bığcıqların dibində yerləşən kirəc daşçıqlara malik çökəkliklər var. Onlar müvazinət funksiyasını yerinə yetirir. Çay xərçənginin saplaq üzərində yerləşən fasetli gözləri müxtəlif istiqamətlərə baxmağa imkan verir. Çoxalması və inkişafı. Xərçənglər ayrı cinsli heyvanlardır.
Dişilərdə cüt yumurtalıq, erkəklərdə isə cüt toxumluq olur. Mayalanmış yumurtadan kiçik xərçənglər çıxır. Xərçənglərin müxtəlifliyi. Xərçəng kimilər ibtidai və ali xərçəng kimilərə bölünür. Ali xərçənglərə çay xərçəngləri, krevetkalar, yengəclər aiddir. Xərçəng kimilərin bəziləri, məsələn, Məryəm qurdu, quru həyat tərzi keçirir. İbtidai xərçəng kimilərə şaxə bığcıqlı, kürək ayaqlı və artemiya xərçəngləri aiddir. Yengəclər dənizlərin, bir sıra şirin su hövzələrinin dibində yaşayırlar. Krevetkalara dəniz və okeanların su qatlarında rast gəlinir. İnsanların qidasını təşkil edirlər. Dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.